Qardaş, tirmizdə hədis var ki, Peyğəmbər salsan deyib ki, məndən sonra Qurana, həmçinin əhl-i beytimə tabi olun. Əhl-i beytim, yəni orada gəlib ki, itrətim. Yəni itrətim deyəndə, yəni şiələr bunu şübhə gətirirlər ki, burada itrətim təkcə yəni nəslin mənasını kəsb edir. Lakin biz əhl-i beyt deyəndə biz ora zövcələri, Peyğəmbərin zövcələrini, Əqilin ailəsini, Abbasın və Cəfərin ailəsini daxil edirik. Yəni bunlar deyir ki, yəni itrətim sözünü, yəni ki, siz itrətim sözünü hadisədən çıxartmısınız. Yəni ki, itrətim sözünü o hadisə daxil etdiklə, yəni Peyğəmbərin zövcələrini, Əqilin, Abbasın ailələrini ora daxil etmək olurmu? Yəni bu barədə nə deyirsən? Bismillahir-Rahmanir-Rahim. Elhamdülillahi Rabbil Aləmin. Vəssalatu vəssalamu alə rasulina Muhammed və alə alihi və sahbihi əcməin. Əmmə ba'd. Deməli, bu əslində şübhə şiələrin məşhur şübhələrindəndir. Yəni, şübhənin xülasəsi belədir ki, İmam Tirmizinin sünənində rəvayət etdiyi hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mən özümdən sonra sizə iki əmanət buraxıram, hansı ki, onlara tutunduğunuz, onlardan yapışdığınız təqdirdə yolunuzu azmayacaqsınız və o hədislərin birində belə bir ləfz gəlir. Çünki məlumdur ki, Səqələyin hədisi cürbəcür ləfzlərdə nəql olub. Və İmam Tirmizinin sünənində və başqa hədis kitablarında nəql olan hədislərin ləfzlərinin birində belə bir kəlmə gəlir. Kitab Allah və itrəti əhlə beyti. Bu iki əmanət nədir? Allahın kitabı və sonra itrətim əhl-i beytim. Və şiələr hədisin bu ləfzindən yapışaraq ortaya belə bir şübhə atırlar ki, yəni bu itrətim ləfzi əhl-i sünnətə rəddi. Nə üçün? Çünki əhl-i sünnət deyir ki, əhl-i beyt, yəni Allah Rasulunun zövcələri, həmsinin Müslimin, Cəfərin, Əqlin, Abbasın ailələri, ümumiyyətlə Haşim nəsli. Ümumən əhl-i beytdən sayılır. Amma itrətim isə nə deməkdir? Yəni nəslim. Bu şübhənin cavabı budur ki, birincisi, təbii ki, biz Peyğəmbər sallallahu aleyhi və səlləmin hədislərini və Quran ayələrini bir hissəsini götürüb başqa hissəsini tərk etmirik. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləmin hədislərində, hansı ki o hədisləri Buxari və Müslim başda olmaqla, demək olar bütün hədis kitabları, hədis alimləri nəql ediblər, o da Peyğəmbər sallallahu aleyhi və səlləmin namazda oxuduğu salavat duasıdır. Namazda oxuduğu salavat duası. Və həmin duada Peyğəmbər sallallahu aleyhi və səlləm deyərdi ki, Allahummə sallə alə Muhammed və alə əhli beytihi və əzvacihi və zürriyyətihi. Kəmə salləytə alə əli İbrahim fil aləmin innəkə həmidun məcid. Allahım, Muhammedə və onun əhli beytinə, yəni İbrahimin ailəsinə bərəkət verdiyin kimi, Muhammedə və onun əhli beytinə də, yəni əzvacihi və zürriyyətihi, onun zövcələrinə və zürriyyətinə, nəslinə də bərəkət ver. Bu hədis Buxari və Müslimin ittifaqla nəql etdiyi hədislərdəndir. Allah Rasulü namazlarında bu cür dua edərdi əhl-i beyti üçün. Və hədis özü özlüyündə şərh etdi ki, əhl-i beyt nədir? Zürriyyətim, yəni nəslim və bir də zövcələrim. Və başqa hədislər də var bu barədə, hansı ki o hədislər dəlalət edir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem əhl-i beyti həmçinin Abbasın, Əqilin, Cəfərin ailələrdir. Amma şübhə yoxdur ki, əhl-i beytin içərisində zövcələrin və bir də Peyğəmbər sallallahu aleyhi ve sellem zürriyyətinin xüsusi bir yeri var. Bu hədis bizə Allah Rasulunun əhl-i beytinin kimlər olduğunu şərh edir. Amma itrətim kəlməsinə gələndə, yəni hədisin o ləfsinə gələndə,
Bu yenə də onların əleyhlərinə bir hüccətdir. Həm lüğəvi yöndən, həm də şəri yöndən və əqli yöndən. Niyə? Çünki lüğəvi yöndən istəyən hər kəs ərəb dili izahlı lüğətlərini açar və itrət kəlməsinin mənasına baxar. İtrətim nə deməkdir? Bəli, ərəb dilində itrə deyəndə həm zürriyyət nəzərdə tutulur, yəni bir insanın, bir kişinin soyu, nəsli, zürriyyəti. Ərəblər buna deyib itrə. Həmçinin bir insanın yaxın qohumları. Ərəblər buna deyib itrə. Bu sənin mənim izahım deyil. Bu ərəb dili izahlı lüğətlərində ərəb dili alimlərinin itrət kəlməsinə verdikləri mənadır. Bu lüğəvi cəhətdən belədir. İtrət kəlməsi, yəni rafislərin deməsi ki, itrət yalnız nəslim deməkdir, itrəti, yəni mənim nəslim, bu yalandır. Həm də ağ yalan. Çünki ərəb dilində itrə bir kişinin yaxın qohum əqrabasına da deyilir. Və bu mənanı götürsək, ki, hədisdə də məna budur. Niyə? Çünki başqa hədislər bizi bu mənaya aparır. Allahın kitabı və əhli beytim, itrətim, yəni nəslim yox, yəni yaxın qohumlarım. Və əslində bu hədisin ləfsi Peyğəmbərin zövcələrinin və Cafərin, Əqlin, Müslimin, Abbasın ailələrinin əhli beytdən olduğunu bizə göstərən hədisləri qüvvətləndirir. Bu məsələnin lüğəvi yönü. Amma məsələnin şəri yönünə qayıtsa, hətta fərz edək ki, bu məsələdə biz rafislərin şübhəsinə tabi olduq, təslim olduq. Yəni, fərz edək ki, biz qəbul etdik ki, itrətim yalnız nəslim deməkdir. Görək, indi biz nə itiririk, nə də uduzuruq və rafislər nə itirir və nə də uduzur. Yəni, əslində, biz qəbul etsək ki, itrətim kəlməsi, yəni təslim olsaq onların şübhəsinə və desək ki, hə, Allahın kitabı və mənim əhli beytim, itrətim, yəni nəslim, onda uduzan tərəf biz yox, rafislər olur. Nəyə görə? Onda onların deməsi ki, Cafərin, Müslimin, Əqlin ailəsini burdan çıxart, onda bunları çıxartmamışdan qabaq sən də əlini çıxart. Çünki Əli ibn Əbu Talib Peyğəmbərin nəslindən deyil. Peyğəmbər sallallahu əleyhi və səlləm əmsi oğludur. Əgər qəbul etsək ki, Allah Rasul deyib ki, məndən sonra Allahın kitabından və mənim əhli beytimdən, itrətimdən, yəni nəslimdən yapışım, nəslimə tabi olun, əlini qoy qırağa. Onda Səqəleyn hədisinin əliyə adiyyəti yoxdur. Çünki biz bilirik ki, 12 imamdan 11-i Peyğəmbərin nəslindəndir. Yəni, əli itrətə girmədi. İtrət zürriyyətsə, əli bura girir-girmir. Əli bura girmir. Uduzan tərəf kim oldu? Uduzan tərəf sən oldun. Çünki sən özvə görə 12 imamdan birinin imamətini və 12 imamdan birinə tabi olmağın vacibliliyini inkar edən kafirdir. Sən özün bu hədisin ləfsi ilə özün küfrə düşürsən və uduzan tərəf sən olursan. Demək istədim budur ki, bizim itrət kəlməsinə lüğəvi yöndən bu mənanı verməyimiz ki, itrət Peyğəmbərin yaxın qohum əqrabası mənasındadır. Bu elə bizdən qabaq sənin öz lehivədir. Məcbursan bunu qəbul etməyə. Məcbur olmasan uduzarsan və özün öz əqidəvə görə küfrə düşərsən. Və fikir verirsən, özləri öz istərində necə ziddiyyətdədirlər. Və təbii ki, bu onlarda birinci hal deyil. İstər Kitabul Kafidə, bu kitabı ona görə qeyd edirəm ki, onların ən etibarlı hədis kitabıdır. Nə qədər hədislər var, imamların adından və ya Rasul sallallahu aleyhi və səlləmin adından uydurulmuş,
Həmin hədisləri uydurarkən ravi, yəni hədisi uyduran fikir verməyib. Və təsəvvür edin ki, onlarla hədis nəql olub onların hədis kitablarında ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyəndə ki, məndən sonra 12 xəlifə və 12 imam gələcək, Allah Rəsul deyib ki, onların 12-si də Fatimənin nəslindəndir. Onda elə çıxır ki, imamların sayı neçədir? 13. Çünki biz bilirik ki, Əli Fatimənin nəslindən deyil. Və təsəvvür edin ki, bu mənada hədislər Şiə kitablarında onlarınadır. Məsələn, Kuleyni Kitabul Kafidə 1-ci cild 532-ci səhifə. Həmçin Əl-Xisal Şeyx Saduqum 477 və 478-ci səhifələr. Həmçinin Əl-Qavaidul Fiqhiyyə Şeyx Nasir Məkarim 1-ci cild 501-ci səhifə. Həmçinin Şeyx Saduqum Uyunu Əxbari Rida 2-ci cild 52-ci səhifə və bu cür təsəvvür edin ki, onlarla hədis kitabları. Hansı ki, onlardan yalnız birini oxuyacam. O da bayaqları qeyd elədiyim. Deməli, Əl-Qavaidul Fiqhiyyə Şeyx Nasir Məkarim 1-ci cild 501-ci səhifədə. Həmin müəllif deyir ki, Həsən İbn Məhbubdan Mə rəvahu bi əsənidihil kəsira. Ondan çoxlu sənədlərlə nəql olunub ki, güya ki, həmin hədisdə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin nəslindən, Allah Rəsulundan sonra 12 dənə imam gələcək və onların axırıncısı da qaimdir, yəni Mehdi, onlardan üçünün adı Muhammed, dördünün adı Əli olacaq və onlar hamısı Fatimənin nəslindən olacaqlar. Və bu cür hədislər onlarda, yəni onlarladır. Və bu hədislər göstərir ki, imamların sayı neçədir? 12 yox, 13. Eyni itirətin məsələsindəki kimi. Aydındır, yəni bu şübhənin cavab belədir. Qardaş, bizdə o hədislər var, hansı ki, dilimizdə gəlir ki, Qurana bir də Əhl-i Beyt tabi olun. Yəni, Rafizlə belə bir şübhə gətirir ki, yaxşı, əgər Əhl-i Beyt tabi olmaq lazımdırsa və ya da hörmət etmək lazımdırsa, iki xəlifə, bu, bax, Ömər necə tabi oldu, necə hörmətlədir? Yəni ki, sizin kitabda gəlib ki, hörmətləmək lazımdır Əhl-i Beytə. Yəni, o iki xəlifə, bu, bax, Ömər necə hörmətlədir? Yəni, tabi olmaq lazımdırsa, hörmət etmək lazımdırsa, belə sual çıxır ki, necə hörmət eləyibdir? Deməli, yəni, fikirləşirəm ki, bu sualı verən yəni, və bu şübhəni ortaya atan şəri elmlərdən bir xəbər adamdır. Çünki biz bilirik ki, Peyğəmbər sallallahu aleyhi və səlləm o hədisində, yəni bir hədisində Əhl-i Beytə tabiçiliyi əmr elədiyi kimi, başqa hədislərində hədis var, səhih, buyurur ki, məndən sonra yaşayanlar çoxlu ixtilaflar görəcək və mənim sünnətimə və məndən sonra Raşid xəlifələrimin sünnətinə tabi olun. Və bu hədis göstərir ki, həmsinin Raşid xəlifələri Abu Bakr, Umar, Osman, Aliyə tabi olmaq vacibdir. Həmçinin, deməli, başqa hədisdə Allah Rəsulü buyurur ki, o da səhih hədisdir. Məndən sonra iki kişiyə, yəni Abu Bakra və Ömərə tabi olun. Yəni, demək istədiyim budur ki, bu hədislərin hamısının öz yeri var. Raşid xəlifələrə tabiçilik və Raşid xəlifələrin içərisində Abu Bakr və Ömərə tabiçilik, həmçin ümumən Əhl-i Beytə tabiçilik, yəni bunların hamısının öz yeri var. Həmçin Allah subhanahu wa Quran-ı kərimdə buyurur ki, Fəsəlu əhlə zikri in kuntum la ta'ləmun. Bilmədiklərinizi zikr əhlindən soruşub öyrənin. Elm əhlindən soruşub öyrənin. Və bu mənada olan hədislər və ayələr
Qul həl yəstəvilləzinə yə'ləmuna vəlləzinə lə yə'ləmun. De ki, bilənlərlə bilməyənlər eyni olarmı? Və bu mənada olan hədislər də var. Hansı ki, bu ayələr və hədislər elm əhlinə tabi olmaq nə edir? Vacib edir. Və sual vermək ki, Abu Bakır əhl-i beytə tabi olmaq vacib idisə, Abu Bakır Ömər əhl-i beytə necə tabi oldu? Biz deyirik ki, Abu Bakır və Ömər özləri özlərinə tabi olunması vacib olan kişilər idi. Abu Bakır və Ömər Peyğəmbər sallallahu aleyhi və səlləm hədisi ilə özlərinə tabi olunmaları vacib olan kişilər idi. Yəni, bu nəyə bənziyir? Sanki ona bənziyir ki, 4 dənə müçtəhiddi. Sən bir müçtəhidə deyirsən ki, nə üçün o bir müçtəhidə tabi deyilsən? Çünki müçtəhiddi, o özü özünə tabi olunulması vacib olan müçtəhiddi. Və onun başqa müçtəhidə tabi olması vacib deyil ona. Həmçinin məsələ bundadır ki, bu hədislər düzgün başa düşmək lazımdır. Bu hədislər düzgün başa düşmək lazımdır. Məsələn, o əhl-i beytə tabi olmağı bizə əmr edən hədislər ki var, o hədislər bu mənada deyil ki, yəni əhl-i beytin hər bir fərdinə tabi olmaq və bu tabiçilikdən çıxmamaq şərtdir. Belə bir şey yoxdur. Bu tabiçilik ümumi tabiçilikdir. Ona görə bəzi alimlər əhl-i sünnətdən, məsələn, Əbu Yaʿlə, deyib ki, bu hədis, Səqələyin hədisi dəlildir ki, əhl-i beytin icması hüccətdir. Fikir verin, əhl-i beytin hər bir fərdi fərd olaraq hüccət olmasa da, əhl-i beytin icması hüccətdir. Necə ki, bu ümmət. Bu ümmətin hər bir fərdi fərd olaraq məsum olmasa da, amma ümmətin icması hüccətdir. Yaxşı, sual ortaya çıxa bilər ki, bunu Əbu Yaʿlə dedi və biz də bildik. Bunun dəlili nədir? Və Əbu Yaʿlənin sözünü qəbul etməliyikmi? Və bu hədisi bu cür başa düşməliyikmi? Cavab bəli. Başqa yol yoxdur. Sual verilsə niyə? Cavab budur. Yaxşı, bir anlıq biz rafizlərin bu şübhəsinə tabi olduq. Bu şübhəsinə təslim olduq. Dedik ki, razılaşdıq. Əhl-i beytə tabi olmaq nədir? Şərtdir. Bu tabiçilikdən də qırağa çıxmaq olmaz, yəni əhl-i beytin hər bir fərdinə. Yəni, məsələn, Əliyə tabi olmaq şərtdir. Həsənə tabi olmaq şərtdir. Və hamı tabi olmalıdır. Baxma ki, əhl-i beyt geniş məfhumdur. Hələn bura girmirəm. Hə? Çünki İbn Abbas da nədir? Əhl-i beytdəndir. İbn Abbasa da tabi olmaq onda nədir? Fərzdir. Niyə görə Əbu Yaʿlə və əhl-i sünnət alimləri, hansı ki bunu İbn-i Teymiyyə də Minhac-ı sünnədə qeyd edib burayı, deyib ki, əhl-i beytin hər bir fərdinə tabi olmaq şərt deyil. Amma ola bilər əhl-i beytin icması ümumən hüccətdir. Niyə görə? Ona görə ki, əhl-i beyt nə qədər şəri məsələlər olub ki, özləri öz isərlərində ixtilafa düşüblər. Nə qədər şəri məsələlər olub, əhl-i beyt imamları, əhl-i beyt alimləri, əhl-i beytdə olan alimlər özləri öz isərlərində ixtilafa düşüblər. Məsələn, biri deyib ki, bir əhl-i beyt alimi deyib ki, dəstəmazda ağza buruna su almaq vacibdir, qusulda vacib deyil. Bir əhl-i beyt alimi deyib ki, qusulda vacibdir, dəstəmazda vacib deyil. Əhl-i beytdən bəzilə deyib ki, hər ikisində də vacibdir, bəzilə deyib ki, heç birisində də vacib deyil. Və bu rəylərin hamısı əhl-i beyt alimlərindən gəlib. Əhl-i beyt imamlarından gəlib. Mən danışıram əhl-i sünnət kitablarından. O kitablarımızda bu rəylərin hamısı dəstəmaz və qusulda ağza buruna su almaq məsələsi bu, Əhl-i beyt imamlarından gəlib. Deməli, adi dəstəmazda, qusulda, ağza, buruna su almağın hökmündə əhl-i beyt özü ixtilafa düşüb, düşməyib. İndi mən hansına tabi olmalıyam? Əhl-i beytə tabiçilik vacibdirsə,
Bu 4 rəyin 4-ünü də deyən Əhl-i Beyt imamı var. Hansına tabi olmalıyam? Əgər Əhl-i Beytin hər bir fərdinə tabi olmaq şərtdirsə və bu cür ixtilafları nə qədər çəkə bilərsən? Cəməl Sifeyn müharibəsində Əli oğlu Həsənlə ixtilafa düşdü. Həsən Cəməl Sifeyn müharibəsində atasının rəyində deyildi. Yəni, o istəmirdi atası müharibə eləsin. Amma Əli etdi. O, hansı haqlıdır? Və ya Əli ibn Əbu Talib radiyallahu anhu səbailərdən bir qismini bu rafisi kitablarında da var. Tutmuşdu və od qalatdırıb onları yandırmışdı. Və bu xəbər İbn Abbasa çatanda İbn Abbas dedi ki, Əli düzləməyib. Çünki mən Rasul sallallahu aleyhi və səlləmdən eşitdim ki, Allah Rasulu dedi ki, Allahım əzabı ilə, odla əzab verməyin. Mən olsaydım, başlarını vurardım. İbn Abbas da Əhl-i Beytdən, Əli də ixtilafa düşdülər. Və ya İbn Abbas, məlumdur ki, ilk öncələr siğəni qadın mutəəssinə halal bilirdi. Haram olma xəbəri ona çatmamışdı. Və Əli eşitir bunu, gəlir İbn Abbası tənbih edir. Və bu məlumdur, Səhih Müslimdə də var və Rafizi kitablarında da var. Eyni Müslimdə olan ləfz, yenə də İbn Abbasın Əli ixtilafa düşdü. Və sonra düzdür, İbn Abbas rəyindən döndü. Yəni, mən demək istəyirəm, bu cür yüzlərlə məsələlər var. Sən eləm, Əhl-i Beytdən kənar olanları qoy kənara. Əhl-i Beyt imamları, Əhl-i Beytdən olan alimlər öz işlərində ixtilafa düşüblər. Ona qora Əbu Ya'la, çünki sən bir hədisi başa düşmək üçün başqa hədislərə baxmalısan. Şəriətli bir məsələni başa düşmək üçün o məsələnə əlaqəli bütün dəlilləri toplamalsan, cəm etməlisən hətta düzgün nəticəyə gələ bilmək üçün. Və Əbu Ya'la rahimahullah həqiqətən də yəni bu alimin həmbələ alimlərindəndir, yəni elmi dəqiqliyini göstərir. Şeyxülislam İbn Teymiyyə rahimahullah Minhacüs-Sünnədə bunu Əbu Ya'lədən nəql edir. Əbu Ya'la deyir ki, bütün bunlara görə o hədis ki var, Əhl-i Beytə tabi olmağı əmr edən hədis. Deyir, bu hədis dəlildir ki, Əhl-i Beytin icması hüccətdir. Fərd olaraq Əhl-i Beytin hər hansı bir fərdi xəta edə bilər. Və ya Əhl-i Beytin bir fərdi bir rəydə ola bilər, bir fərdi bir rəydə. Hər ikisi də Əhl-i Beytdəndir. Nə bu buna tabidir, nə də bu buna tabidir. Onda elə çıxır ki, Əhl-i Beytdən kənar olanlara qoy kənara. Əhl-i Beyt özü öz içərisində Əhl-i Beytə tabi olun hədisinə əməl etmədi. Həlim sən Abbakr Ömər'i qoy kənara. Aydındır, yəni bu şübhədir və bu şübhənin də cavabı budur. Və salam. Qardaş, bu sualın müqabilində, yəni təbii ki, məsələ aydındır bizə. Bu sualın müqabilində Rafizlə belə şübhə gətirdi ki, nəyə görə Abbakr rəziyallahu fədəyi vermədi Fatiməyə və həmçinin gətirdilər ki, Ömər rəziyallahu gəlir Əli rəziyallahu qapısına, qapıya təpiyə vurur və yaxud da ki, qapı Fatimə qapının arasında qalır və s. Fatimə anamız. Və sonra hədis gətirilər ki, Fatiməni incidən, məni incitmiş olur və s. Yəni ki, bu cür hədisdə gətirilər Əhlüsünə kitablarından. Yəni, sırf rafizlərin şübhələri budur ki, Əbu Bakr və Ömər Əhl-i Beyt incidibdir. Yəni, bu barədə. Yox, ümumiyyətlə, yəni Ömər ibn Xattabın ki, Fatimənin ölümündə yəni Əli olması, Fatimənin ölümündə Əli olması və Fatimənin evini yandırması, onun qapı arasında sıxması, bütün bu şeylər hamısı yəni nağıllardır, yalan və uydurmadır. Bunu yalnız və yalnız bəzi tarix kitablarında hədis uydura rafislər nəql ediblər. Bəzi tarix kitablarında nəql olub bu, kimlər tərəfindən hədis uydurmaları ilə, yalanları ilə məşhur olan bəzi rafizi ravilər tərəfindən. Yəni, əslən buna cavab verməyin mənası yoxdur. Yəni, aydındır ki, bu uydurmadır. Amma məsələ gəldi ki, Əbu Bakr radiyallahu anhunun Fatimə anamıza
fədək, yəni torpaq sahəsi idi. O torpaq sahəsindən miras pay verməməsi. Bu hadisə, yəni xülasəsi belədir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm vəfat edəndən sonra anamız Fatimə gəlir və Əbubəkrdən atasının mirasını tələb edir. Atasının mirasını tələb edir və Əbubəkr radiyallahu anhu deyir ki, ya Fatimə, mən sənə öz mülkümdən istədiyin qədər verərəm. Ancaq Allah Rasulundan eşitmişəm ki, Rasul sallallahu aleyhi ve sellem buyurdu ki, biz peyğəmbərlər özümüzdən sonra miras buraxmarıq, dinər, dirhəm olaraq. Bizim mirasımız elmdir və alimlər də bizim varislərimiz. Və buna görə Fatiməni mirasdan məhrum edir. Və bu məsələdə Əbubəkr radiyallahu anhu haqlı idi. Niyə görə? Çünki Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnətinə tabi oldu. Amma qaldı ki, Fatimə anamızın və bu hədis, qeyd elədiyim bu hədis, Peyğəmbər sallallahu aleyhi ve sellem bu hədisi Rafizi kitablarında da var. Elə Xumeyni özü, səhv etmirəmsə, Əl-Hükumətül İsləmiyyə kitabında bu hədisi qeyd edir. Və deyir ki, bu hədis çoxlu sənədlərlə şiə və sünni mənbələrində nəql olub. Və şiə alimləri bu hədisi səhih görüb. Peyğəmbər sallallahu aleyhi ve sellem bu hədisini və bu hədis bəzən deyirlər ki, tək Əbubəkrdən nəql olub, yalandır. Bu hədisi ona yaxın sahabə nəql edib. Ona yaxın sahabə və o sahabələrdən də biri Əlidir. Radiyallahu anhu. Özü bu hədisi Peyğəmbərdən nəql edib. Və əslində bu Əbubəkr üçün məzəmmət deyil, əslində bu Əbubəkr üçün fəzilətdir. Və biz burada Əbubəkr üçün yox, Fatimə üçün üzr axtarırıq. Çünki burada Əbubəkr üçün üzr axtarılmır. Fatimə anamız üçün üzr axtarılır ki, qadın idi, inciyib və Fatimənin Əbubəkrdən inciməsinin Əbubəkrə heç bir təsiri yoxdur. Heç bir təsiri yoxdur. Çünki biri var haqlı incimək, biri var haqsız incimək. Məsələ budur. Və Əbubəkrə vacib olan Peyğəmbər qızıdır deyib də Allah Rasulunun sünnətini tapdalamaq deyildir. Peyğəmbər qızı olsa da Allah Rasulunun sünnətini tətbiq etməkdir. Niyə? Çünki Rasul sallallahu aleyhi ve sellem özü buyurur ki, anamız Fatiməyə, ey Fatimə, hətta Muhammed qızı Fatimə belə oğurluq eləsə, nə edərəm? Onun əlini kəsərəm. Yəni, Muhammedin qızı Fatimə olmaq, şəriət qaydalarının tətbiqinə mani olmur. Və sonra Fatimə anamız inciyir və düzdür. Sonra Əbubəkrə halallıq verir. Və bu da nəql olub tarix kitablarında, hədis kitablarında Əbubəkr radiyallahu anhu Fatimə anamızın yanına girir. Fatimə ölüm yatağında olur. Və gəlir, söhbət edir, könlünü alır və halallıq verir. Fatimə anamız halallıq verir. Amma qaldı ki, o hədisə ki, Fatiməni incidən məni incitmiş olur. Peyğəmbər sallallahu aleyhi ve sellem bu hədisi asan deyib. O zaman ki, Əli radiyallahu anhu Əbu Cəhlin bir qızı ilə evlənmək istəyir və buna görə Fatimə incigir. Və gəlir atası Muhammed sallallahu aleyhi ve sellemə şikayət edəndə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Fatiməni incidən məni incitmiş olur. Məni incidən də Allahı. Bu əslində Əli ibn Əbu Talib radiyallahu anhuya xitabən deyilmiş sözdür və bu hədis Rafizi kitablarında da gəlir. Biharul Ənvarda və qeyri başqa hədis kitablarında. Əslində bu hədis Əliyə xitabən deyilmiş sözdür. Və əgər Əli bu hədisdə olan məzəmmətdən uzaqdırsa, Əbubəkr Əlidən də uzaqdır. Aydındır. Amma qaldı ki, bu məsələ və bu məsələ ətrafında rafislərin bəzi şübhələri də var. O miras məsələsi ilə əlaqəli. Qurandan bəzi ayələri gətirirlər. Deyirlər ki, Quran-ı Kərimdə Nəmil surəsində Allah subhanahu taala buyurur ki, Süleyman Davuda varis oldu və deyirlər ki, onda elə çıxır ki, bu hədis bu ayə müxalifdir. Çünki ayə deyir ki, peyğəmbərlər özlərindən sonra miras buraxmır, amma ayə göstərir ki, Süleyman Davuda varis oldu. Yəni, Davud Süleymanı, oğlu Süleymana miras qoydu. Onda elə çıxır ki, hədis ayə müxalifdir. Biz deyirik, yox.
Hədis ayə müxalif deyil, hədis ayə müvafiqdir. Çünki Davud əleyhissalamın oğlu Süleymana qoyduğu miras elm mirası idi. Və bu, bu ayənin təfsirində gəlir. Elə ayənin özündə də gəlir. Ayənin özündə sonra Süleyman əleyhissalam nə deyir? Deyir ki, Rəbbim mənə nəyi öyrətdi? Elm verdi mənə və quşların dilini. Bu görsənir ki, Allah subhanahu ta'alənin Süleymana verdiyi neymət və atasından aldığı miras elm mirası idi. Çünki ayənin başını götürürüksə, ayənin axıracan götürməliyik. Heç görün ayədə mal mirasından bir söhbət gedir. Allah subhanahu ta'ala deyir ki, Süleyman Davuda varis oldu və davamında Allah subhanahu ta'ala yalnız elmdən danışır. Süleymana elm verməsi, ona quşların dilini öyrətməsi və bu da əslən hədisə müvafiqdir. Çünki hədisdə də gəlir ki, biz peyğəmbərlərin mirası nədir? Elmdir. Həmçinin, əgər Süleymanın atası Davud əleyhissalamdan miras almasını mal mirası kimi başa düşsək, onda elə çıxır ki, Quranda heç bir mənası olmayan şey qeyd edilib. Yəni, bir anlıq fərziliyin ki, bu ayədə məna budur. Süleyman atası Davuddan mal, dövlət mirası aldı. Adama deyərlər, nə olsun? Ata, oğul atasından miras alar da. Bu, Quranda niyə qeyd edilməlidir ki? Təsəvvülün ki, Quran-ı Kərim qeyd edir ki, Süleyman Davuda varis oldu. Əgər maldırsa, bu niyə qeyd edilir? Aydındır ki, oğul atasına nə olar? Varis olar da. Yəni, heç bir məna ifadə eləməyən şey Quran-ı Kərimdə niyə qeyd edilir ki? Süleyman Davuda varis oldu. Burada elm və nübüvvət, risalət mirasından söhbət gedir. Çünki Davud əleyhissalamın Süleymandan başqa nə qədər övladları var idi? Mirasdırsa, aydındır ki, mirasdan başqa övladları da pay düşür. Niyə Süleyman qeyd edilir? Çünki atası Davuddan elm, nübüvvət mirasını alan hansı övladı idi? Yalnız və yalnız Süleyman. Bu ayə hədisə müvafiqdir və hədis ayəni tamamlayır və ayə onların lehlərinə yox, əleyhlərinədir. Və başqa məsələlər var. Bu geniş mövzudur. İnşallah nəsib olar bu mövzuda müstəqil bir dərs götürərik. Qardaş, deməli, yəni son vaxtlarda internetdə yayılmışdı bir video. Bir Samir adlı şiənin isə zəngidir. Yəni, orada 12 imamın adlarıyla bağlı söhbət gedir. Və orada bir neçə suallar verilir. Sualların biz budur ki, Ayətullah Xoyi Sirat-ı Nicat kitabında harada deyib ki, 12 imamın adlarıyla bağlı heç bir hədis yoxdur. Bir də Şeyx Mufid harada deyibdir. Ki, yəni, biz orada sizin zəngiviz var idi. Həmin Samir adlı şiənlə sizin zəngivizdi. Biz ona cavab olaraq vermişdik ki, bəs nəyə görə bu zəng 1 il 87 gündən sonra YouTube-a qoyulubdur. Onlar da cavabında belə gətirdilər ki, onların şeyxi Cavid buna cavab veribdir. Yəni, bizə maraqlıdır ki, yəni, Ayətullah Xoyi harada deyibdir, Nisrat Nicat kitabında harada deyibdir ki, yəni, 12 imamın adlarıyla bağlı heç bir hədisi yoxdur. Həmçin, orada telefon zəngində sizdən soruşur ki, Şeyx Mufid harada deyibdir. Yəni, bu barədə də qısa məlumat verərdiniz, çünki şübhə gətirirlər qardaşlara ki, bəs Abu Zeyd burada heç bir dəlil gətirmir və ümumiyyətlə, Xoyi də yəni, belə bir söz deməyibdir. Aydındır. Əslində, o, yəni, bu suala yəni, cavab verilib, o dediyin adamla mən telefonla danışanda ona cavab verilib. Ola bilər insan bir məsələnin ətrafında dolanır, yəni mövzunu uzadır, ola bilsin başqa bir mövzu tapa bilməyib. Yəni, təbii ki, o zəng montaj edilib. Yəni, mən ona danışığım çox uzun çəkib. Və o birincisi, hər hansı bir dərsimdə, hansısa dərsimdə, bilmirəm hansı dərsimdir, dərsimdə demişəm ki, çox güman ki, Şeyx Mufid, Şeyx Mufidin adını çəkmişəm,
deyib ki, Mufid və hər hansı bir başqa bir alim, yəni Şiə məzhəbinin qaymaq alimlərindən biri deyib ki, bizdə imamların adları ilə əlaqəli hədis yoxdur. Yəni səhih hədis yoxdur. Belə hədis var. Hansı ki, ədəd yönündən imamların sayını təyin edən, amma ad yönündən təyin edən səhih rəvayətlər yoxdur. Hə. Bu insan mənə zəng elədi. Dedi ki, sən demisən ki, yəni Mufid və ya başqası belə deyib. Mən dedim ki, ona, həmin adama, zəng eləyən adama demişəm. İndi bilmirəm bu yaz bu danışdıqlarımı ora qoyub yoxsa kəsib götürüb montaj eləyib. Mən bunu bilmirəm. Amma olan danışığı deyirəm ki, danışıq belə olub. Mən də ona qayıtdım, dedim ki, bilmirəm dərsimdə hansı dərsimdən bunu götürmüsən. Aydındır? Çünki mən ən azından mənim internetdə yerləşdirilən dərslərim iki növdür. Bir hissəsi konkret mənim özümün oturub elmi olaraq hazırladığım dərslərdir. Bunlardan danışan yoxdur. İkinci qismi də ki, ola bilsin kimsə sual verib, hardasa və ya dərsdən sonra sual verib və o suala da mən ümumi olaraq öz hifzimdən, hafizəmdən cavab vermişəm. Orada ola bilər ad olaraq, məsələn, Tabarsi əvəzinə Tusi deyə bilərəm, Tusi əvəzinə Tabarsi deyə bilərəm. Yəni, bu ad fərqi, yəni müxtəlifliyi önəm kəsb eləmir. Önəmli olan bunu Şiə məzhəbinin böyük alimləri deyiblər. Və mən həmin adama dedim ki, mən sənə hər hansı bir Şiə alimindən, böyük bir alimindən, əlimin altında bu dəqiqə olandan sənə desəm qəbul edərsənmi? Odur ki, gətir. Kimdən gətirəcəksən? Dedim, məsələn, əlimin altında var Xoyinin sözü. O dedi ki, gətir. Və məlumdur, bunu özləri də qoyublar. Və mən də deməli Xoyinin sözünü ona qeyd eləmişəm. Və qeyd eləyəndən sonra bu adam gördü ki, artıq mən Xoyidən ona gətirdim. Qayıt ki, yox, mənə Mufiddən lazımdır. Mənə Mufiddən gətir. Aydındır. Və başladı oyun oynamağa. Mən dedim ki, sən axı özün demişdin ki, mənəsin fərqi yoxdur. Mufid, Xoyi, Xomeyni, Lənkərani. Belə götürəndə Xoyidən dediyi Mufiddən gətirəcəyimdən də betərdir. Nə üçün? Ona görə ki, çünki Xoyi müasir alimdir. Bugün bilirsiniz, rafislərin yəni təzə bir hiləsi var. Hə, artıq qədim alimlərindən nə isə gətirəndə deyirlər müasirlərdən gətir. Bu da müasirlərdən. Və Xoyi də onlarda mərufdur kimdir? Və Xoyi də xüsusən bugün şiələrin içərisində, şiə alimlərinin içərisində, belə deyək, şiələrin hədis elminə vaqif olan bir alim kimi tanınır. Və həmin ona gətirdiyim kitabda Xoyuya sual verilir, açıq aydın. Çünki sən Xoyunun cavabını başa düşmək üçün mütləq suala baxmalısan ki, şeyx Xoyuya nə sual verilir ki, o sualın müqabilində o nə cavab verir. Ona sual verilir ki, sualın müxtəsəri belədir. Müxtəsəri belədir ki, yəni ona Xoyiyə sual verilir ki, yəni şeyx, bizdə iki növ hədis var. Bəzi hədislərdə gəlir ki, deməli, İmam Cafer Sadiq öləndən sonra onun tələbələri, ondan sonra kim imam olacaq və hər hansı bir imam öləndən sonra ondan sonra kim imam olacaq, o imamların təyini ilə əlaqəli ixtilafa düşüblər və bilməyiblər imam öləndən sonra kim imam olacaq. Deməli, bu dəlildir ki, sübutdur ki, imamların sayları təyin olunmuyub. Amma başqa hədislər var, o hədislərdə Peyğəmbər sallallahu aleyhi ve selləmdən hətta hədislər gətirilir ki, hətta Peyğəmbərin zamanında belə imamların sayı bəlli olub. Və Xoyi bu sual verilir ki, bunları biz necə cəm edək? Axı, bir-birinə müxalifdir. Xoyi də belə deyir ki, cavabında, bizə istər sünni, istərsə də ki, şiələrin rəvayət yolu ilə mutavatir dərəcədə çatıb ki, imamların sayı, yəni 12 olması ədəd yönündən nə olub? Bəlli olub. Ədəd yönündən təyin edilib. Amma sonra Xoy qeyd edir ki, amma
ad yönündən, ad yönündən və sonra özü də deyir. Yəni bir imamdan sonra o birisi gələcək, bu təyin olunmayıb. Bunu Xoy deyir. Və bunu mən Xoyunun bu sözünü yəni onun özünə də demişdim. Və sonra eşitmişəm ki deməli Xoyunun sözünü belə təhrif eləmək istəyiblər. O da nədir? Güya ki, Xoyi deyib ki, yəni Xoyunun sözünün mənası budur ki, və ya tərcümə, güya ki, mən səhv tərcümə eləmişəm, onlar deyir ki, Xoyi belə deməyib. Xoyi deyib ki, mutavatir hədislərlə, mutavatir sənədlə imamların sayı, yəni 12 olması bizə gəlib çatıb, amma adları mutavatir gəlib çatmayıb. Yəni, səhi gəlib bəzi əhəd hədislərdə, amma mutavatir olaraq gəlməyib. Hətta bu şübhənin cavabında mən deyirəm ki, heç dərinə getmirəm. Dərinə getmirəm. Fərz edək ki, bunda da təslim oldum. Bunda da təslim oldum. Dedim ki, sən deyəndir. Niyə görə? Çünki mövzunu uzatmağın yeri yoxdur. Niyə? Çünki hətta Xoyunun bunu deməsi yenə də nəyisə dəyişmir. Elə bil ki, yağışdan çıxıb yağmura düşmək misalı kimi. Niyə? Çünki hətta qəbul etsək ki, Xoyunun sözünün mənası budur ki, bizdə imamların adları ilə əlaqəli mutavatir hədis yoxdur. Yoxdur. Adları nə əlaqəli. Amma ola bilər, məsələn, əhəd hədislər var. Hətta bunu bu cür qəbul etsək də, yenə də bu sənin leyhivə yox, əleyhivədir. Nə üçün? Çünki şia məzhəbinə görə, şia məzhəbinə görə əqidə məsələlərində mutavatir olmayan hədis hüccət deyil. Yenə də qayıtdı nəyə? Mən deyənə. Və salam. Yəni, məsələ bundadır ki, nə dəyişdi? Heç nə dəyişmədi. Yağışdan çıxıb yağmura düşmək misalı. Yağışdan çıxıb yağmura düşmək misalıdır. Çünki bu mövzu, əqidə mövzusudur. Özə şiə məzhəbinə görə usul-i dindəndir. Usuldandır. Və bu məsələyə etiqad etməyən kafirdir. Və sənin alimin etiraf edirsə ki, və etiraf edirsizsə ki, hələm səyədisi qoydum bu qırağa, bu məsələdə mutavatir hədis yoxdursa, artıq mövzu bitib. Çünki sizə görə əhəd olan hədis, hətta fərz edək ki, səyi olsa belə, əqidə məsələsində hüccət deyil. Bu sizin qaydavızdır. Və siz məcbursuz öz qoyduğunuz qaydaya nə edəsiz? Riayət edəsiz. Məsələn, cavabı budur. Və salam. Qardaş, bir də belə bir sualdır. Sual Səqəliyyən kitabı barədədir. Yəni, orada hədis gəlir ki, tirimizdə 3786-cı hədis. Yəni ki, siz onun kitabda zəif qeyd eləmişsiniz. Lakin ondan sonra gələn hədisi, 3788-ci hədisi səhih olduğunu qeyd eləməmişsiniz. Yəni, orada səhih hədis gəlir. Yəni, itaətdən söhbət gəlir həmin hədisdə. O hədisi qeyd eləməmişsiniz həmin kitabda. Cavab budur ki, bu yalandır. Yalandır ona görə ki, o hədis, yəni Səqəleyn risaləsində qeyd elədiyim hədisdən, Tirmizinin sünənindəki gəlir, o hədisdən sonra, iki hədis sonra gələn hədis səhih hədis deyil, zəif hədisdir. Zəif hədis olduğuna görə qeyd eləməmişəm. Hətta qeyd elədiyim hədis özü də ixtilaflıdır. Fəqət onu nə üçün qeyd etmişəm? Şeyx Alban Rahimullah səhih gördüyünə görə. Aydındır. Mən cavab budur. Yəni, o hədisdən sonra gələn hədis səhih hədis deyil. İndi xatırımda deyil, o hədisin sənədində deyəsən Atiyyə adında ravi var, o ravi zəif ravidir. O hədisin sənədi səhih deyil. Yəni, o hədisdə itaətdən söhbət gedir? O hədisdə itaətdən söhbət gedir, getmir, mətni ilə tam tanış deyiləm. Amma məsələ ondadır ki, o hədis səhih deyil. Yəni, Tirmizi də
Tirmizdə rəvayət olunan Səqəleyn hədisləri ki var. Səqəleyn risaləsində qeyd elədiyim hədis Şeyx Albani səhihləşdirdi hədisdir. Və elə o hədisin özündə itaətdən söhbət gedir. Çünki hədisdə nə gəlir? Mən isə iki şeyi tərk elədim. Allahın kitabı və əhli beytim. Bunlardan tutunsanız yolunuzu azmayacaqsınız. Tutunsanız nə deməkdir? Yəni tabi olsanız. Bu özü itaətdir, itaət deyil. Bunu qeyd eləmişəm risalədə. Və salam, mövzu bitdi. İxlasla.com saytı tərəfindən təqdim olundu.